Mərhəmətli və rəhimli Allahın adıyla. Bu mövzuda çıxış etməkdə məqsədim isə xalqımızın adət etdiyi, həbəsində olduğu bu işlərə bir balaca aydınlıq gətirməkdir. Deyirlər ki, pirlərə inanırsınızmı? Əgər bir insan həqiqətən inanırsa, o insana 100 dənə o pirin doğru olduğu barədə faktlar göstərilir Allah-u Teala tərəfindən. Yox, əgər bir insan inanmırsa, yenə də o insana Allah-u Teala tərəfindən 100 dənə o pirlərin fırıldaq tərəfi göstərilir. Real olan odur ki, deyirlər ki, bu seyidlərə, yəni bu pir sahiblərinə vergi verilib. Gəlin belə bir araşdırma edək. Uzun saqqallı vahabi kimi tanıdığımız möminlər gündə 5 vaxt namaz qılır. Məsələn, Mir Möhsüm ağa heç ömründə bir dəfə də namaz qılmayıb. Yaxud vahabi dediklərimiz heç siqaret belə çəkmir ki, Allah görür, Allahdan utanıram. Amma Mir Möhsüm ağa nəinki siqaret, hətta kazbek çəkən idi. Allahın əmri, Peyğəmbərin qanunu, bizim dinimiz, məsələn, cümə namazı əmr edir. Cümə günü məscidlərdə toplaşmaq. Bu zaman o vahabi dediklərimiz cümə namazında iştirak edir. Amma bu pir sahibləri isə, yəni diri olanların isə qapılarına baxsa görəcək ki, həmən vaxt orada birinin belinə əl çəkir, birinin başına məs çəkir, güya şəfa verir. Əgər bütün bunlar Allahdandırsa, bu əməllər, o zaman nə üçün Allah onun yolunda olan sadiq bəndələrinə deyil, onu tanımayan, onu yolunda getməyən insanlara vergi verir? Bu mümkün deyil. Bunların etdiyi əməllərdən şəfa tapanlara gəlincə isə, bu psixoloji bir təsirdir. Hətta həkimlər bunu sübut edir ki, bu variantla insanı müalicə etmək mümkündür. Yəni, bir sözlə bunun elmi açıqlamaları da mövcuddur. Bu zaman iddia edirlər ki, bəs nə üçün, necə oldu ki, başa çıxmayan, bilməyən, 2 yaşında uşağı necə müalicə etdi bir dənə əlin çəkməklə? Hə, buna cavab isə Allah-u Teala özü verir ki, Quran-Kərimdəki cavab. Bir tayfa öz tövrünü, öz nəfsində olanı dəyişmədikcə, Allah da onlarda olanı dəyişməz. Buna görə də bu məsələlərdə gərək kamil ağılla diqqətli olasan və dinimizə nəzər salaq. Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm insanların ən şərəflisi buyurub ki, məndən olan mənim soyumdan gələn deyil, mənim yolumdan gələndir. Yəni, vəhabi kimi tanıtdırdıqları əhl-i sünnə vəl-cəmaat.